Beyləqanda qonşu olan iki şəhid ailəsinin eyni vaxtda evi yanıb. Hadisə Beyləqanın Yuxarı Aran kəndində qeydə alınıb. Şəhid anası ağır yanıq xəsarət alıb. Yanğın öncə Arzuman Əliyevin oğlunun evində baş verib. Çox keçməyib ki, alov əhatəsini genişləndirib qonşuya, şəhid Ulduz Səfərovun evinə keçib. Hər iki ev əşyalarla tamamilə yanıb. Mənzildə qalan az yaşlılarını xilas edən 75 yaşlı Yaxşı Əliyeva ağır yanıq xəsarət alıb. Digər evdə isə Rahib Səfərov psixoloji travma alıb. Uzanmışdım, qonşu çağırdı ki, qardaşların evi yanır. Özümüzdə şəhid ailəsi, elə qardaşımla müharibə qazisidir. Başladım yəlim bura, gördüm millət hamısı buradadır. Fövqəladə halları da zəng eləmişdi. Bunların bu, gördüyünüz bu ev yanırdı. Pajarın gəlincə keçdi o qardaşımın evinə. Və orada da sağ olsun cəmaat belə hamı köməkli ora bura. Bir anlıqda yandı, kül oldu, çıxdı, getdi ailə. İşdə idi məndə. Gəldim, oradan xəbər gəldi ki, evimiz yanır. Mən də evladım da içində idi, qaynənəm içində idi. Ürəyimiz qırıla-qırıla, yürək-yürək gəldi, çatdıra bilmədik. Gəldim, qaynənəm yanıb, uşaq pəncərədən çıxıb. Qaynənəm də yanıb içində, yaman gündədir. Ağır vəziyyətdədir. Biz gəlincə tez, 15 dəqiqənin içində yanıb. Onların da elə bizim də. Gəldik ki, alışıb yanıb.